Düzey. Siz ölməlisiniz. Düzey, dəkə, dəkə, göstərir. Yazıcı üçün yer hazırdır. Azərbaycanın tanınmış dedektiv yazarı Çingiz Abdullayev bir neçə dəqiqə sonra oxucularına hədiyyəsini təqdim edəcək. Söhbət yazıcı imzasından gedir. Ən sevdiyim ad Nərgizdir. İyunun 4-də baş tutan görüşə 40-50 nəfərə yaxın kitab həvəskarı yığılmışdı. Amma bu təkcə imza almaq üçün yox, həm də çoxdan ürəklərdə qalan suallara cavab tapmaq üçün bir şans idi. Müasir yazıcılardan hansı ölkədə? Müasir yazıcılardan hansı ölkədə? Bizdən. Azərbaycanda. Sizə deyim, mən Natiq Rasulzadəni həmişə oxumuşam. Mən deyəndə adamlar gülürlər, insanlar inanmırlar, o məndən 10 yaş böyükdür və mən tələbə olanda, indi maşallah onun saçı daha çoxdur, deyin ki, mənim, amma 10-65 yaşı var və mən uşaqlığında doğrudan da tələbə olanda çox sevirdim onun əsərləri. Məhməd Said Ordubadını sevirdim, əgər Azərbaycanlıları soruşsunuz. Bugünkü yazıcılardan Elçin Hüseyin Beyli xoşuma gəlir cavanlardan. İndi düzdür, o da 50-ni keçib, amma buna baxma, İlqar Fəxmi çox xoşuma gəlir, İlqar Fəxmi. Yazıcı hətta ilk məhəbbətindən də söz açdı. Təbii, bizi ilə bir sinifdə və belə oldu ki, sonra o ərə getdi və şəhərdən keçiblər, şeyə gediblər, Volqoqradda. Və Təzəlikçə adına klasik saytı var, Təzəlikçə mən baxdım, onu gördüm. Vay, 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 görməsəydim yaxşı olardı. Təbii, mənimlə, yəni, mən fikirləşirəm, bəlkə o da məni görüb, indi mənim yaxşı saçım var idi, indi mənə baxır, fikirləşir ki, gör nə vittədir. Amma adamın öyrəyi sındırır, baxanda fikirləşəndə ki, təbii, 30, necə, 37 il, 38 il keçib. Dedektivi hər adam, hər insan oxumur. Mən sevinirəm mənə deyəndə ki, mən oxumuram. Çox gözəl. Axı, mən Şirin Çörək deyirəm, hamısının xoşuna gəlim. Təbii, hansı obrusu kitabı oxuyun. Amma deyəndə ki, mən heç nə oxumuram, onda başa düşürəm ki, bu axmaqdır. Mən yox, başa düşürəm ki, özəl. Bilirsiniz, bunu mən dəfələrlə deyirəm, mən məmurlara deyirəm, siz niyə görə kitab oxumursunuz? Bəzi nazirlər, bəzi deputatlar. Mənə deyirlər ki, əşi, vaxtım var, sən nə danışırsan? Mən bir belə işləyirəm, səhərdən axşamacan işləyirəm. Deyirəm, yaxşı, axı, Churchill o xıyırdı və yazırdı, Nobel mükafat. Deyir, Churchill'in deməkdə, axmağım verin, mənə deməkdə. Deyirəm, Lenin, 55, bax, belə cildi yazıb, müharibə vaxtı. Deyir, əşi, Lenin komünist olub, axmağım. Deyirəm, yaxşı, bizim hörmətli prezidentimiz, o nə qədər işləsə də bilirəm ki, kitabı tərifləmək üçün deyib və dəfələrlə deyib ki, ən sevinən yazıcı, onun ən sevini yazıcı mənəm. Biz o kitabı vaxt tapır, onda görünür, sən prezidentdən çox işləyirsən. Nə danışırsan? Yox, mən də kitabı. Nə danışırsan? Təbii, mən ondan az işləyirəm. Mən vaxtım var, oxuyuram. Yəni, yalanla, başa düşürəm ki, o axmaqdır. Mən... Sevimli yazıcınızın əsərləri haqqı nə deyərdir sualına? Oxucular belə cavabladı. Çingiz Abdullayev bu saat dünya və Azərbaycan ədəbiyyatında özünə məxsus dedektiv janrı üzrə yer olan yazıçılardandır. Çingiz Abdullayevdən ən çox bəyəndiyim obrazlar Drangodur və bu Drango obrazında düşünən başın olmasıdır. Yəni ki, Agatha Christie-ni oxuduqda Poirot, misal üçün, hərəkət çoxdur, amma Drangoda isə düşünən baş çoxdur. Ola bilsin ki, mən tərcümə əsərləri oxuyuram deyə, bir o qədər də mənə Agatha Christie kimi zövq verməsə də, amma eşitdiyimə görə bu rus dilində tərcüməsi daha gözəldir. Və plus mən istəyirəm ki, Drangoda digər Poirot obrazı kimi, Sherlock Holmes kimi hərəkət olsun. Bəyənmədiyim şey yoxdur, bəyəndiyim də məntiq, belə bir şey. Əsasən belə obrazlar, məntiq, xarakter. Bəyəndiyim daha çoxdur, nəinki bəyənmədim. Bəyənmədim demək olar ki, heç bir şeyə rast gəlməmişim ki, deyəm ki, nəsə məni qani etmədi əsərlərində. Əsərlərində daha çox dünya görüşünün formalaşması, insanlarda fikir azadlığı, seçim azadlığına üstün verdiyi üçün əsərlərində. Yəni, insanları anlamaq, nəinki daha çox tənqid etmək. Yox, anlamaq, başa düşmək, düşlər deyim ki, saygı göstərmək önəmli yer tutduğu üçün bütün əsərlərində daha çox cəlb edicidir mənim üçün. Sevgi, məhəbbət, kitaba maraq, görüşün mövzusu bununla bitmədi. Yazıcı Ukrayna hadisələrinin də fikrini bildirdi. Mən inanmıram ki, nizam intizam olacaq Ukraynada. Qorxuram ki, hələ bu qarmqarışıq vəziyyət hələ çox çəksin. İnanmıram ki, bu orada tez nizam intizam yaransın. Çingiz Abdullayev 193 adlı kitabın müəllifidir və onun kitabları bütün dünya üzrə 27 milyondan çox tirajla yayılıb.